sizin oğlunuz Mir Hacib'in size verdiği bir sual var. O sualın cevabını sizden gözləyirik. Maraqlıdır. Hər zaman çalışmışam ki, Rəşad Məcidin oğlu qismində yox. Daha çox özüm, öz adım və öz gördüyüm işlərlə tanınım, bilinim. 15 ilə yaxındır jurnalistika fəaliyyəti ilə məşğulam mən. Rəşad mənim bu illər ərzində bizə, bütün gənclərə göstərdiyi kimi bizim özümüzə də, bizim saytlar, medialar yaranan ilk gündən hər zaman bizə dəstək olubdur, heç vaxt öz dəstəyini əsirgəməyibdir. Rəşad müəllim istedada qiymət verən, istedadı qiymətləndirən, kimliyindən asılı olmayaraq dəyərləndirən bir adamdır. Mən xatırlayıram ki, onun müsahibələrinin birində belə bir fikir işlətmişdi ki, mən özümü məğlub adam hesab edirəm. Mən indi Rəşad müəllimdən soruşmaq istəyirəm ki, indi özünü necə hiss eləyir bu torpaqların işğaldan azad olunmasından sonra. Çox sağ olun, təşəkkür edirəm. Çox maraqlı sual idi. Mir Hacib mənim oğlum, bu babamın adı ilə adlandırmışıq Mir Hacibi. Sualı da çox təsirli idi və doğrudan da o müsahibəni mən o zaman torpaqlarımız işğal altında olanda vermişdim. O zaman ki biz 30 ilə yaxın bir müddətdə sarsıntı içərisində daxili yarancılıq və dediyim kimi, bayaq dediyim kimi indi mən Ağdama getdim, Şuşaya getdim, Laçına getdim. O məqlub şübhəsiz qaradan götürülüb. Amma siz bayaq Mir Hacibdən danışanda onu dediniz ki, o da media işçidir, oradan da onun 5 media şirkəti var. Amma bir şey yadıma düşdü ki, 5-ci sinifdə oxuyanda Mir Hacib, mənim bacım oğlu Səməd bir rəsim çəkmişdi, o da 5-ci. Mir Hacibdə bir hekayə yazmışdı. O hekayəni verdi mənə, dedim bunları mənim Günəş jurnalında çap edəcəm. Verdim bizim Yaşara, yazıcı 525-in redaktoru. Yaşar da deməli gözünə dönüm bunu redakt edib, sonra verib Günəş jurnalına. Jurnalı Miriyə verəndə Miri pərt oldu, baxdı, dedi, ata, mənim hekayəmi kim bu günə qoydu? İlk hekayəsini Yaşar necə redakt eləmişdi. Ondan sonra Miri də yazmaqla arası olmadı. Sonra aradan vaxt keçəndən sonra bir də gördüm ki, bu yeni media nümayəndəsi kimi artıq tanınır və ora razı oluyor. Verilişimizə Hacı Seylon çaylarının baş sponsorluğu ilə baxırsınız. Bəs biz əsl, keyfiyyətli çayı necə seçib ala bilərik? Marketlərə gedirsiniz və çay qutularına baxırsınız. Hər qutunun üzərində bu keyfiyyət nişanını axtarırsınız. Təbii ki, hər qutunun üzərində görməyəcəksiniz. Yalnız və yalnız Hacı Seylon çaylarının üzərində bu keyfiyyət nişanı var. Soruşa bilərsiniz, niyə məhz Hacı Seylon çaylarında? Çünki Hacı Seylon çayları Şri Lanka torpaqlarında yetişdirilən çay kollarının pöhrələrindən hazırlanır. Şri Lanka hökuməti yalnız və yalnız keyfiyyətinə əmin olduğu bütün məhsulların üzərinə məhz bu keyfiyyət nişanını vurur. 100% təbii əsl Seylon çayları, Azərbaycan markası Hacı çayları. Təşəkkürlər.